Emil Bey, son vaxtlar dəbə düşüb bizdə. Bu Avropadan, Amerikadan gələn bir havadır, dəbdir. Artıq başlayıblar icariyə də verməyə. Bu karavanlar deyirlər. Avtomobillərə qoşulur, qoşqu kimi evlərdir, yeriyən evlər də belə deyə, hərəkət eləyən evlər. Bunları artıq icariyə də verirlər, hətta alanlar da var. Mən şəhərdə də görmüşəm, artıq bir neçə avtomobil qoşqu kimi istifadə edir, harasa gedir. Yaxşı istirahətlər arzu edirəm həmin şəxslərə də, ehtiyatlı olsunlar yollarda. Nəzərə alın ki, arxada bir dənə ev daşıyırsınız. Emil bəy, bunları sığorta eləyəndə bunu necə, təbii ki, bu daşınan əmlakdır, amma bunu ev kimi sığorta eləyirlər, yoxsa avtomobil kimi sığorta eləyirlər? Bu maraqlı məqamdır, məni də düşündürür. Misal üçün, mən almışam, neyim? Burada əslində sığorta şirkətləri fərdi yanaşır. Bu sığorta növü olaraq əslində könüllü sığorta növünə daha çox üstünlüyü verilir. Çünki bilavasitə ilə könüllü sığorta növü üzrə təminat verilir və xüsusi tariflər ayrılır bu sığorta şirkətləri tərəfindən. Çünki onlar fərqli qiymətləri olur. Avropa istehsalı, Amerika istehsalı və s. Yəni ona görə onların qiyməti fərqli olduğuna görə və xüsusi tariflər müəyyənləşdirilir sığorta şirkətləri tərəfindən və həmin tarif, həmin qoşqunun belə deyək, də bazar qiymətinə. Yəni, təbii ki, bizdə o qədər böyük deyil bazarda, yəni ki, bunlar. Sadəcə onun real qiymətini tutaq götürək, bəli, yəni ki, mən də ümid edirəm ki, yaxın bir 4-5 il ərzində. Maksimum 10 min manat, hə? Bəli, yəni tutaq ki, bir 10 min manat olarsa, yəni o müəyyən olunur ilk növbədə, daha sonra yəni o tariflər həmin dəyərə vurularaq sığorta haqqı hesablanır. Təbii ki, bu da bir illik hesablanır. Və burada mən sizə deyim ki, təxminən mən sizə bir qiymət deyəcəm, 50-80 manat arası dəyişə bilər. Bu da asılıdır verilə biləcək təminatlardan, sığorta şirkətlərinin bəlli olduğu tariflər. Bu eyni zamanda franşizaya görə də dəyişə bilər. Çünki orada bilirsiniz ki, franşiza nə qədər yuxarı olursa, sığorta haqqları, yəni qiymətlər aşağı olur. Bir-birinə əks mütənasib olur olar. Və franşiza, yəni azad olma məbləği nə qədər aşağı olarsa, əksinə qiymət də sığorta haqqı da o qədər yuxarı olacaq. Aha, aydındır. Emil bəy, bir maraqlı məqamı da soruşmaq istəyirəm. Bu karavanlardan sərt keçid eləyirəm, tamam başqa bir mövzuya, amma bu da avtomobillə bağlıdır əlbəttə ki. Bu Lahıcda baş verən təbii fəlakətlə bağlı, təbii ki, hamımızın məlumatı var. Orada bütün zərər görən vətəndaşlarımıza, həm yerlilərimizə səbir diləyirik. Təbii ki, dövlət hər zaman arxamızdadır. İnanıram ki, bu problemi də, vurulmuş zərəri də, təbii fəlakətdə bunun, yəni heç kim vurmayıb bu zərəri, heç kim də gözləmirdi. Əlbəttə, bu zərər tez bir zamanda hər hansısa bir şəkildə qarşılanacaq və qarşılanma ehtimalı da böyükdür. Bunu keçək. Toxuna bunun sığorta məsələsinə ki, orada mən bir avtomobili gördüm, Mercedes markalı bir avtomobil idi, son modellərdən biri, daha doğrusu son modellərdən bir öncə çıxan model idi və kifayət qədər də qiyməti var, bazar qiyməti var. O avtomobili tutaq ki, Bakıda mən sığorta etdirmişəm və misal üçün sizin təmsil etdiyiniz sığorta şirkətinə yaxınlaşmışam. Və digərləri, misal üçün, sel, daşqın filan yazmayıblar orada. Siz yazmışsınız ki, onsuz da Bakıda sürür də rahib maşını. Yəni, bura sel, daşqın da yazaq, lap yaxşı, gəlsin bizdə kasko sığorta etdirsin. Və yazmışsınız ora. Mən də gedmişəm Lahıca və orada belə bir hadisə baş verib, avtomobilimi sel aparıb da. Və bu dəymiş zərər, bu sel daşqınlar nəticəsində hansı şəkildə ödənilir şəxsə? Bu məsələ ilə əlaqədar ilk olaraq qeyd edim ki, biz də təəssüf hissilə bu xəbəri eşitdik və burada əgər müqavilədə sel, tufan, qasırğa və digər təbii fəlakətlərlə bağlı təminat qeyd olunubsa, bu bir mənalı qarşılanacaq, baxmayaraq ki, regionumuzda olub. Çünki sığorta şəhadətnaməsi müştəriyə təqdim olunduqda söhbət gedir səyahət sığortasından, yaşıl kart sığortasından başqa digər sığorta növləri tam Azərbaycan Respublikasını əhatə edir. Yəni, verilən təminatlar tək Bakı şəhərində deyil, eyni zamanda Respublika üzrə tam olaraq verilir. Və burada da, əgər kasko sığorta şəhadətnaməsində təbii fəlakətlər olaraq sel, daşqın və digər təbii fəlakətlər qeyd olunubsa təminat olaraq, təminat da verilir. Və burada da, elə bu məsələ ilə bağlı da xüsusilə qeyd edim ki, elə kasko sığortanın məhz üstünlüyü bundan ibarətdir ki, baxın, görsün, heç kim gözləməzdir ki, belə bir hal baş verə bilər.
avtomobili tutaq ki, sel apara bilər. Düzü, mən baxdım şəkilə, çox ciddi ziyan deyibdir. Bəli. Yəni, bununla bağlı kasko sorta tam öz ödənişi, tam öz öhdəsinə götürür. Hı-hı. Çünki bu təminat istisna deyil. Yəni, verilir buna təminat və bir çox sorta şirkətləri buna təminat verir. Amma könüllü sorta olduğu üçün, qeyd etdiyiniz kimi, istisna hal ola bilər. Yəni, bu qeyd olunmaya da bilər. Amma bu nadir olan bir hadisələr olduğu üçün, yəni sırf avtomobillərlə bağlı ölkəmizdə. Ona görə bu hallar da, yəni ki, təsadüfü olsa da olur. Amma buna baxmayaraq biz bilirik ki, bu sel, daşqın, bu kimi məsələlər, təbii fəlakətlər eyni zamanda əmlaklara da ziyan vurur. Əlbəttə. Çünki regionlara bu xarakterik bir haldır və burada artıq mənzillərə, daha doğrusu həyət evlərinə, fərdi yaşayış evlərinə də ciddi ziyan deyir. Bununla bağlı da elə vətəndaşlar öz əmlaklarını həm icbari, həm könüllü qaydada sığorta etdirsələr, bu kimi təminatlardan da faydalana bilərlər. Əlbəttə. Bir məqam mənim üçün maraqlıdır. Orada deyirsiniz ki, təbii fəlakətlər qeyd olunur, filan. Orada və sair sözü olur axırda, yoxsa yox? Burada siz təbii fəlakətlər, əslində bilirsiniz ki, zəlzələ, daşqın, siz bildiniz mən nə demək istəyirəm. Əslində, bu məsələ ilə bağlı qeyd edim ki, aha, bir neçə təbii fəlakətlər olduğu üçün biz onu qeyd edirik. Amma o vəsair əslində bəzən sığortalıların özünü də düşündürür ki, yəni burada vəsair deyəndə biz nəyə nəzər alırıq? Onların hər birinin qaydalarda açılaması var. Aha. Yəni, kasko sığorta əldə edən vətəndaşlar, eyni zamanda istər fiziki şəxslər və ya hüquqi şəxslər tam olaraq bu kasko sığortanın qaydalarını tələb edə bilərlər şirkətlərdə. Aha. Yəni, şəhadətnamədə ümumi yazılır, bəli, amma qaydalarda tam detallı qeyd etdiyiniz o və s. digər hallar, bu kimi məsələlərin açılaması tam olaraq qeyd olunur. Ona görə elə vətəndaşlar, bir daha qeyd edirəm ki, kasko sığortasını əldə etdikləri zaman eyni zamanda o qaydalarla mütləq tanış olsunlar və əldə etsinlər. Aha, bu maraqlı məqam idi. Nəyə görə soruşdum bunu? Təbii ki, söhbət sizdən getmir. Siz sığorta mütəxəssisi və bu sahədə kifayət qədər peşəkar olan bir insan kimi studiyamızdasınız. Sizdən burada müəyyən şeylər var ki, öyrənirəm sizdən. Müəyyən şeylər var ki, sadəcə soruşuram. Yox, əstəğfurullah. Soruşuram sizdən ki, görün maraqlıdır, necə ola bilər. Və həmçində dinləyiciləri maarifləndirmək məqsəd daşıyır. Əsas hədəfimiz budur. Amma o vəsairi nəyə görə soruşdum? Bəzən ola bilər ki, hansısa A sığorta şirkəti və yaxud da B sığorta şirkəti və s. ora qeyd eləməklə sabahsı gün ödənilməli olan məbləği, belə deyək, ödəməmək üçün o vəsairdən istifadə eləyə bilər. Mən bu məqam mənim üçün maraqlı idi. Bunu eləyə bilərlər yoxsa yox, vəsairdən istifadə etmək olar? Baxın, elə bununla bağlı mütləq qaydaları əvvəlcədən almalıdırlar vətəndaşlar. Çünki bu həm yaddaş vərəqəsidir və eyni zamanda həmin o qeyd olunan və s. digər hallar, bu kimi məsələlərin tam açılaması orada qeyd olunur. Aha. Çünki ola bilər ki, biz deyirik ki, tutaq ki, qonşudan su axır, mənim evimə dəymiş zərər qarşılanacaq. Amma baxın, ola bilər ki, orada heç yağış suları qeyd olunmayıb. Aha. Evimə su axır, amma bu qonşudan axan sudur. Yağış suları ümumiyyətlə təminata daxil deyil. Ona görə bu kimi məsələləri tam detallı olaraq bilməyimiz üçün həm qaydaları əldə etməliyik həmin sığorta şirkətindən və eyni zamanda biz bilirik ki, sığorta şirkətləri könüllü sığorta növlərindən söhbət gedir. Ümumi sığortalar haqqında qanun, mülkün məcəllərinin 50-ci fəsli bu kimi qanunvericiliyə əsaslanaraq tərtib olunur və eyni zamanda könüllü sığorta növ olduğu üçün burada istisnalar ola bilər. Bu baxımdan qaydalarda tam ətraflı şəkildə hər biri çox aydın şəkildə qeyd olunur. Elə dinləyicilər də bir daha qeyd edirəm ki, bu qaydaları mütləq əldə etsinlər. Həm hadisə vaxtı, tək arzu edirik hadisə olmasın, amma hadisə vaxtı həm necə addım atmalıdırlar, hara müraciət etməlidirlər, hansı sənədlər tələb olunur ki, məsələlərlə də çox rahat şəkildə əldə məlumatlı olacaqlar. Aha, aydındır. Emir bəy, mənə düşündürən həmişə bir məqam olub ki, bu kasko sığortada anladığım qədər, bildiyim qədər avtomobilə kənar müdaxilə nəticəsində və yaxud da sürücünün özün səriştəsizliyi nəticəsində gövdəyə, yəni hamımızın bildiyi sözlə ifadə eləsək, kuzaya, gövdəyə dəyən ziyan burada hesablanır, filan bu məsələlər, sürücünün sağlamlığı nədir, bu məsələlər hesablanır. Yaxşı, bəs avtomobilin mühərikində, sürətlər qutusunda və yaxud da tamam başqa güc aqregatlarında, digər detallarında baş verən və yaxud da verə biləcək problemləri kasko sığortası qarşılayırmı? Qarşılamırsa, niyə qarşılamır? Və yaxud da bunun
necə eləməliyik ki, bu məsələlər də orada öz əksini tapsın? Buyurun. Təəssüf ki, kasko sığorta müqaviləsində, ümumiyyətlə təminatlar bölümündə bu kimi risklər, yəni mühərrik hissəsində baş verə biləcək nasazlıq, eyni zamanda sürətlər qutusunda və digər qeyd etdiyiniz ehtiyat hissələrində hər hansı bir nasazlıq baş verərsə, bu sığorta təminatına daxil deyil. Deyil. Hər hansı bir sığorta şirkətinə təminat deyil. Amma yenə də bu könüllü sığorta növ olduğu üçün ola bilər mən müraciət edə bilərəm hər hansı bir sığorta şirkətinə və deyə bilərəm ki, mən istəyirəm ki, mühərrikini tutaq ki, sığorta alayım. Bu artıq sığorta şirkəti ilə sığortalının, yəni vətəndaşın arasında olan hər hansı bir razılaşma ola bilər, fərdi yanaşma ola bilər və buna görə xüsusi bir tarif ayıra bilərlər. Amma bu dünya praktikasında da çox az hallarda və yüksək tariflə tətbiq olunan bir məsələdir. Yəni bu riskli bir məsələdir, çünki adətən mühərriki tutaq ki, biz alanda və yaxud dəyişəndə buna müəyyən bir məsafə olaraq tutaq ki, kilometrlə bir zəmanət verilir və yaxud da il olaraq zəmanət verilir Bəl. Və bu zəmanəti keçən mühərrik hissələri artıq risklidir. Əlbəttə və sığorta şirkətləri də bunu nəzərə alıb, yeni avtomobillərdə bunu tətbiq edə bilərlər. Amma daha köhnə ili olan, buraxılış ili olan avtomobillərdə təəssüf ki, bunu tətbiq etmək və xüsusi bir tarif ayırmaq çox risklidir. Çünki rəsmi dillərlər adətən avtomobillərə maksimal, mən bildiyim qədərinin maksimalını deyəcəm, 150 min və yaxud da 5 il zəmanət verirlər. 150 mini də keçən avtomobili təkrar sığorta etdirmək bu kifayət qədər məbləğ eləyər məncə. Yəni az bir məbləğ olmaz bu. Və eyni zamanda elə çox gözəl qeyd etdiniz ki, 150 min. Və Azərbaycanda istismar olunan avtomobillərin böyük əksəriyyəti 150 mindən aşağı deyil. Hani donuşur 300 min, 400 min. Əlbəttə, yəni 150 mindən aşağı avtomobil çox azdır. Çox azdır. Hətta yəni, ona görə də elə ümumi olaraq bu statistikaya nəzər salıb və bu təminat həmişə sığorta təminatlarının xaricidir. Aha, aydındır. Yoxsa bəzi sürücülərimiz ağıllı tərpənib baxır ki, sürətlər qutusunda nəsə bir şey yerində deyil və yaxud da mühərrikdən nəsə belə qəribə səslər gəlir, gedim bunu tez sığortalayıb, bir iki gündə mühərrik başını yerə qoyanda gedim pulumu oradan alım. Çünki sığorta şirkətləri də özü özlüyündə deyərdim bəlkə də humanist yanaşırlar, bəlkə də biraz bu istiqamətdə təcrübələri azdımı, yəni bilmirəm bu nəyə əsaslanır, avtomobili yoxlamadan kasko sığorta eləyirlər. Bu mənə həmişə düşündürür ki, yəni mən sığorta şirkətinin rəhbəri olsam, mən imkan vermərəm ki, bir avtomobili yoxlamamış kasko sığorta etdirsinlər. Mən ona icazə vermərəm şəxsən. Yəni bu da əslində bugün sığortalılar üçün, yəni vətəndaşlar üçün atılan bir rahat bir mexanizmdir ki, bugün yalnız fotolar çəkilir, yəni avtomobilin şəkilləri çəkilir görünüş olaraq. Eyni zamanda ban hissəsinin nömrəsi qeyd olunur və qət etmiş məsafə hal-hazır ki, kilometrlə göstərilir, şəkillər çəkilir və artıq kasko şəhadnaməsi təqdim edilir. Əgər hər hansı bir avtomobilin üzərində zədə varsa, hər hansı bir formada digər ehtiyat hissəsinin tam detallı şəkildə yoxlanması qeyri-mümkündür və yoxlamırlar sığorta şirkətləri mühərrikini və s. Çünki buna təminat da verilmir əslində. Amma digər bir tərəfdən əhliyyət sistemində ola bilər hər hansı bir nasazlıq olsun, bu sığorta şirkətləri üçün bir risklidir. Xüsusilə qeyd etmək istəyirəm ki, bugün avtomobillərin istifadə etdiyi, ümumiyyətlə vətəndaşların daha doğrusu istifadə etdiyi avtomobillər avtomobillərin böyük əksəriyyəti kasko sığorta olunmur. Hı-hı. Bir qədər əvvəl də qeyd etdiyiniz o İsmayılda baş verən həmin o sel nəticəsində, təbii fəlakət nəticəsində avtomobili çox ciddi ziyan dəymişdi. Və bununla bağlı təəssüf hissilə qeyd etmək istəyirəm ki, bugün avtomobillərin icbari sığorta növü ən zərərli bir sığorta növüdür. Və bu o deməkdir ki, yəni deməli hadisələr olur və zərər çəkənlər ödəniş alır. Və bugün artıq hər bir şəxs öz avtomobilinin icbari qaydada sığorta etdirirlər. Çünki eyni zamanda zərər çəkənlər də faydalanırlar. Amma kasko sığorta növü isə könüllü sığorta növü olduğu üçün vətəndaşlar bu sığorta növünü çox az əldə edənlər var və bununla bağlı xüsusilə qeyd etdim ki, baxın, tək bu sel nəticəsində avtomobilə ziyan dəymir. Çünki eyni zamanda biz bilirik ki, istənilən yol nəqliyyat hadisəsi nəticəsində avtomobillərdən biri günahkar olur, digəri isə zərər çəkən. Yəni burada artıq zərər vuran şəxs icbari sığorta növü üzrə qarşı tərəfə ödəniş edir, amma öz avtomobilinə dəymiş zərər artıq onun üzərində qalır xərc olaraq. Amma kasko sığorta növü olsa, eyni zamanda kasko sığorta növü üzrə də öz avtomobilinə dəymiş zərər əldə etmiş olarlar. Və bu baxımdan da kasko sığorta növünün vacibliyi
elə ilk olaraq belə deyim də burada müzakirə olunur. Çünki baxın, istənilən yol nəqliyyat hadisəsi, yanğın, partlayış, təbii fəlakətlər, hətta uğurluq nəticəsində avtomobilə dəymiş zərər də kasko sığorta növündə təminat olaraq verilir. Emil bəy, bir məsələ də var ki, bu da təbii ki, sizin də gözünüzdən qaçmayıb. Mən də düşünmüşəm bunu. Siz təbii ki, bir sığorta üzrə peşəkar olaraq bunu çoxdan fikirləşmisiniz. Amma mən də belə deyim, müşahidələrim əsasında bu sual məndə də yaranır ki, yaxşı, mən avtomobilimi kasko sığorta etdirirəm. Bu gün dəbdə olan avtomobillərdən biri Lada Niva-dır. Hansı ki, gecə saatlarında bəzən görürük şəhərdə Niva'nın belə deyək, kapot hissəsi göyə baxır, arxa hissəsi yerlə sürünür. Xenon ışıqlar və da nə deyirsiniz var da o maşında, konstruksiya dəyişikliyi, xarici ışıq cihazlarının kustar üsulla quraşdırılması, yəni bütün o, belə deyək ki, polis saxlasa hər cür orada cərimə yaza bilər, demək olar. Demək olar, təbii ki, avtomobillə bağlı söhbət gedir burada. Bu da təbii ki, bütün Nivalara aid deyil, bunu hər kəs özünə götürməsin. Bizim dinləyici auditoriyamız belədir ki, çox sağlam qarşılayırlar dediklərimizi, amma müəyyən bir kiçik kütlə də var ki, onlar deyilən sözdən söz axtarmağa çalışırlar. İstəyir sosial şəbəkələrdə, istəyirsə də ki, radio yayın vasitəsilə sözdən söz axtarırlar. Yəni, onlara imkan vermirəm ki, sözü dolayısı yolla geri bizə göndərsinlər. Ona görə də bu sözlər bütün Niva sürənlərə aid deyil. Emin bəy, kasko sığorta ilə bağlı sizə müraciət eləmişəm. Tutaq ki, mən avtomobilim bu vəziyyətdədir və xenon ışıqlar da quraşdırılıb və sizin əməkdaş gəlir, çəkir avtomobili, avtomobil normal vəziyyətdə dayanıb. Yəni, o yaylarda müəyyən müdaxilələr nəticəsində normal vəziyyətdədir. Xenon bloku çıxartmışam oradan, normal lampalardır, ışıqlardır, sarı vurur. Bəli, bəli, hər şey qaydasında müəllim maşını, belə deyək də. Yəni, şey gedib evə gələn bir ailə başçısının avtomobili necə olur? Yəni, normal şəkildə bir avtomobildir. Və siz gedəndən sonra avtomobili qaytarıram həmin vəziyyətə. İki gündən sonra həmin o xenon blok alışma verir. Kuslar üsulla quraşdırılıb da. Təbii ki, bunu zavod quraşdırmayıbsa, burada risklər çoxdur. Avtomobil alışır. Və müraciət edirəm ki, Emil bəy, 2 gün bundan qabaq gəlib kasko sığorta eləmişdiniz, maşın alışdı, yandı. Xahiş edirəm ki, gəlin, baxın və təzminatı ödeyin. Belə olan halda sığorta şirkəti hansı addımı atıb və yaxud da atmalıdır? Buyurun. Ümumiyyətlə, kasko sığorta növünü bizim vətəndaşa təqdim etdiyimiz zaman müqaviləni müştəri imzalayır və biz həmin an avtomobilin şəkillərini çəkirik. Tinki şəhadətnaməyə, ümumiyyətlə sənədlərin hər birini şəkillərini çəkilir. Bundan əlavə avtomobilin 4 hissədən, yəni yan tərəflər, ön tərəf və arxa tərəfdən şəkillərini çəkirik, salonun şəklini çəkirik. Mərik olan hissənin tam qarşıda o bütün olaraq şəkillər çəkilir. Niyə görə? Əgər tutaq ki, bir neçə müddət sonra avtomobildə hər hansı bir dəyişiklik olunursa, mütləq vətəndaş sığorta şirkətinə müraciət etməlidir təkrar olaraq. Və məlumat üçün bildirməlidir ki, ta ki, mən xenon qoymuşam və yaxud avtomobilində hər hansı bir digər dəyişiklik etmişəm, sürücü dəyişib, misal üçün, ola bilər hansı bir ehtiyat hissəsini dəyişib, əlavə edibdir, rəsmi şəkildə hər bir şey edibdir, amma yenə də sığorta şirkətinə məlumat verməlidir. Çünki biz kasko sığorta etdiyimiz zaman avtomobili gördüyümüz vəziyyətə təminat veririk. Yəni, şəkillərini necə çəkiriksə, təminatı da bilavasitə həmin vəziyyət üçün veririk təminat olaraq və hadisə də olarsa, yalnız həmin əvvəlki vəziyyətini qaytarmaq üçün bərpa edirik və yaxud da ki, ödəniş edirik və s. Burada, əgər vətəndaş bizə müraciət etməyibsə, bu halda təəssüf ki, heç bir ödəniş olmayacaq. Və müraciət vaxtında olunarsa, biz müştəriyə əlavə qoşma təqdim edirik, ta ki, əsas müqaviləsi, ana müqaviləsi bizdədir. Ta ki, hər hansı bir dəyişiklik olub, o dəyişikliyi ilə bağlı qoşma əlavə edirik, tərtib edirik, iki tərəfli şəkildə. Və müştəri onu imzalayır, bir nüsxəsi qalır müştəridə, digər isə bizdə qalır. Və bundan sonra hər hansı bir hadisə baş verərsə, təbii ki, o qarşılanacaq. Aha. Baxın, yaxşı yerdə axşamladıq. Deməli, bəzi sürücülərimiz...
bu kimi fürsətlərdən, daha doğrusu olmayan fürsətlərdən istifadə edə bilməyəcəklər. Yoxsa bir çoxları düşünürdü ki, hə, sığorta şirkətini mən bu yolla aldada bilərəm. Belə suallar mənə də verilib dəfələrlə. Demişəm ki, elə siz dediyiniz kimi ətraflı cavab verə bilməsəm, amma demişəm ki, sığorta şirkəti hansı an, yəni həmin anda avtomobili foto şəklini necə çəkibsə, necə görübsə, necə qəbul eləyibsə, ona təminat verir də. Yəni burada əlavə müdaxilə eləyəcəksinizsə, gedib, nə bilim, təkərləri dəyişib 14'lük misal üçün radiusda olan təkər gedirsə, gedib 18'liyi alıb qoyacaqsa, bu da qırılıb avtomobil aşacaqsa, təbii ki ona təminat verməyəcək. Yəni belə məqamlar var, ona görə də hörmətli sürücülər, bu məsələlərdə diqqətli olun. Sığorta şirkətlərini aldatmaq o qədər də asan məsələ deyil. Yəni heç buna cəhd də göstərməyin. Məncə düz dedim də, Emin bəy. Düz. Aldatmayın da. Amma mənə elə gəlir ki, sürücüdən soruşulmalıdır, bir məqam da soruşulmalıdır, bəlkə də soruşursunuz. Mən deyirəm ki, elə çıxdı mənim dediyimdən ki, soruşmursunuz. Sürücüdən, sürücüyə deyilməlidir ki, bu avtomobildə ümumiyyətlə neçə nəfər daşıyırsınız siz adətən? Neçə nəfər olur bu avtomobildə? Bu sual verilir sürücüyə, yoxsa yox? Sürücüyə xeyr, yəni o sual verilmir. Əgər sürücüyə kasko sığorta, biz bilirik ki, avtomobil tam sığorta alır, amma kasko sığorta növü ilə yanaşı biz müştəriyə təklif edirik ki, siz öz oturacaq yerlərində, tutaq ki, oturacaq yerlərin sayı 5'dir və sərnişinlərə görə də təminat verə bilərik. Bu da könüllü sığorta növüdür. Tutaq ki, oturacaq yeri 5 nəfərdir. Hər bir oturacaq yerinə görə tutaq ki, 8 manat müştəri ödəməklə 5000 manat tutaq ki, təminat alır. Hər bir sərnişin üçün. Tutaq ki, 5 oturacaq yerində 40 manat vətəndaş ödəyir, müştəri ödəyir və hər bir oturacaq yerində istənilən şəxs əyləşərsə və hadisə nəticəsində xəsarət alarsa və yaxud Allah uzaq etsin, dünyasını dəyişərsə, 5000 manata qədər hər birinə təminat verilir. Yəni, bunun da illi cəmi bir oturacaq yeri üçün qiyməti 8 manatdır təxminən. Amma kimsə istəyə bilər ki, mən 5000 yox, 10000 manat təminat istəyirəm. Təbii ki, bunun da qarşılığında ödənişi də nisbətən yuxarı 16 olacaq. Manat. Təxminən 15-16 manat olacaq və təminat artdıqca təbii ki, sığorta haqqı da artacaq. Belə hallara təminat verilir. Əla. Əla, yəni 8 manat müqabilində əgər 5000 manat təminat ala biləcəyiksə, əlbəttə insanlar indi bir çoxu bizi dinləyənlər fikirləşir ki, maşındır, əzildi, onun təminatını alıram. Amma insandır, başına bir iş gələndən sonra mən neynirəm o təminatı? Düzdür, başa düşürəm. Allah hər birimiz uzaq eləsin belə bir yol nəqliyyat hadisələrindən, ölüm, itim, xəsarət alma, heç biri baş verməsin, heç bir sürücünün başına gəlməsin. Yəni bunu ürəkdən arzulayıram. Amma bir məqam da var ki, ola bilər ki, yüngül xəsarətlə nəticələnsin. Əlbəttə. Misal üçün, 1000-1500 manat siz yaxınınızda, dostunuzda, tanışınızda sizin avtomobilinizdə olub, siz 1000 manat xərcləməlisiniz ona görə. Siz niyə xərcləyəsiniz? Elə sığorta şirkəti var da, gəlib onlar qarşılayacaq. Və buyla bağlı elə bir məsələni deyilə Kakaz xüsusilə yerinə düşüb, onu da qeyd edim ki, buyurun, son 7 qeyri iş gün ərzində ölkəmizdə baş verən yol nəqliyyat hadisələri nəticəsində 19 nəfər dünyasını dəyişib. Böyük bir rəqəmdir. Bəli, bəli. Və sayı tam dəqiq yadımda deyil, amma 19 nəfər dünyasında yaşayır və təsirən ondan da bir neçə dəfə çox yaralı şəxslər var. Və həmin hadisə nəticəsində xəsarət alan vətəndaşlara icbari sığorta növü üzrə də kifayət qədər ödənişlər olur. Ağır xəsarət olanlar var, yüngül xəsarət alanlar var və dünyasını dəyişən hər bir şəxsə görə isə onların ailə üzvlərinə 5000 manat ödənilir. 5000 manat? Bəli. Yəni bu avtomobilin icbari sığorta növü üzrə qarşılanır. Yəni ən azından heç olmayan yerdə bu da bir maddi bir dəstəkdir. Maddi dəstəkdir. Yəni təbii ki bu insan itkisini qarşılaya bilməz. Bu mümkünsüz bir şeydir. 5 milyon da versəz, 5 milyard da versəz, yəni bu yenə də insan itkisini əvəzləyə bilməz. Amma yenə də ən azından bu başa gələn bu hadisənin müəyyən bir 1 faizində olsa, 0,1 faizində olsa qarşılaya biləcək bir məbləğ ola bilər. Düz. Yəni, buna düşünmək mənimlə gəlir ki, o qədər də çətin deyil və sürücülərimiz bu məsələdə biraz daha həssas olsalar, düşünürəm ki, daha yaxşı olar. Xüsusilə də ictimai nəqliyyat kimi fəaliyyət göstərən taksi sürücülərimiz bu məqamda daha həssas yanaşmalıdırlar belə məsələlərə. Avtomobil kasko sığorta etdirmək vacibdir. Bu avtomobildə yerlərə görə
misal üçün dediniz 8 manat ödəmə ilə, bu 5 nəfərə edir 40 manat, 40 manat artıq ödəmə ilə siz bir daha sığorta etdirmiş olursunuz ki, ən azından sizin hər hansısa bir səhlənkarlığınız ucbatından baş verə biləcək yol nəqliyyat hadisəsində həmin şəxsin ailəsinə ödəniləcək ortada bir məbləğ olsun. Bu məncə taksi sürücülərini daha çox maraqlandırmalıdır. Bəli, elədir. Yəni ki, bu daha çox müraciət edənlər olur bu ilə bağlı. Bilirsiniz, biz müraciət edəndə kasko ilə bağlı vətəndaşlara bütün bunları təklif edirik. Amma ola bilər ki, vətəndaşdan çox heç bu xəbərdən xəbərsizdir. Aha. Yəni, məlumatdan xəbərsizdir. Mariflənmə məsələsi. Əlbəttə, burada mariflənmə məsələsi də rol oynayır. Yəni siz sizə təşəkkür edirik ki, bu məsələlərə hər zaman toxunursunuz. Biz ümumiyyətlə vətəndaş olaraq borcumuz. Sizin yəni, radioda biz ümumiyyətlə şablon ümumiyyətlə danışmırıq. Sığorta ilə bağlı ki, bu sığorta haqları budur, təminat budur, icbari budur. Bunu onsuz hamımız bilirik. Biz siz əslində bayaq qeyd edirsiniz ki, öyrənirsiniz. Əksində sizinlə biz təkrar edirik. Çünki çox şey bilirsiniz siz əslində. Ona görə burada biz müzakirə etdiyimiz məsələlər fərqli bir məsələlər olur əksər hallarda və həmişə də dinləyicilər bilirəm ki, bundan maraqlıdırlar. Baxın, əlbəttə, oturacaq yerlərini kasko ümumiyyətlə həmişə müzakirə olunur. Amma daha detallı şəkildə oturacaq yerləri və yaxud da ksenon sonradan quraşdırılırsa, görürsünüz, verdiyiniz suallar əslində fərqli suallardır və dinləyicilərə hər zaman bu kimi məsələləri maarifləndirməliyik. Bəlkə də dinləyicilərin bundan xəbəri yoxdur. Gəlir vətəndaş kasko edir, çıxır gedir. Bəli. Bəlkə də bilmir ki, bu mümkündür və yaxud icbarinə verilən təminatı 2 dəfə, 3 dəfə artıra bilərlər könüllü olaraq. Bəlkə heç bundan da xəbərsizdirlər vətəndaşlar. Ona görə elə həm media vasitəsilə, həm sığorta şirkətləri, eyni zamanda onların işçiləri mütləq şəkildə bu kimi məsələləri hər zaman məlumatlandırmalıdır vətəndaşları. Əlbəttə, bu həm də bizim vətəndaşlıq borcumuzdur. Nə qədər bizim vətəndaşlarımız, həm yerlilərimiz bu istiqamətdə mariflənsələr, bu bizim üçün xeyirdir. Bəli. Daha məsuliyyətli olacaqlar. İnanın ki, mən bunu təcrübədən deyirəm sizə. Kasko sığorta, avtomobilini kasko sığorta etdirən insan avtomobilini daha ehtiyatlı şəkildə, amma eyni zamanda da daha arxain şəkildə idarə edir. Bu çox belə maraqlı məqamdır, həm də psixoloji bir məqamdır ki, misal üçün, mən avtomobilimi kasko sığorta etdirmişəm, daha ehtiyatlıyam, deyirəm ki, kasko sığorta nə olsun ki, bak, bu qədər pul ödəmişəm, kompensasiya veriləcək. Amma niyə avtomobil məzilsin? Və o öz növbəsində bir arxayınlıq da verir mənə ki, eyb yox, kimsə də gəlib vursa da, mənim zərərim ödəniləcək. Bu kimi məqamlar da var. Bu psixoloji məsələlərini də bunu növbəti verilişlərimizə əlbəttə ki, açıqlayacaq. Çünki siz dediyiniz kimi, kasko sığorta ilə bağlı marifləndirməyə doğrudan da böyük ehtiyac var. Artıq yavaş-yavaş bizim Bakı buxtasında biz yaxtalarında şahid oluruq. O kiçik, böyük gəmilər, nə bilim, katerlər filan bunların da şahid oluruq. Təbii ki, burada kasko sığorta məsələsi tamam başqa aspektdən yanaşılır. Bu avtomobil deyil, yük avtomobil deyil, helikopter deyil. Bu suda üzən bir vasitədir, nəqliyyat vasitəsidir. Buna tamam bir ayrı yanaşma var. Misal üçün, bir balıqçıdır, kiçik bir kateri var. İstəyir ki, bunu kasko sığorta etdirsin. Buna sığorta şirkətləri tərəfindən yanaşma necədir? Ümumiyyətlə, bu hansı prinsiplərlə tənzimlənir? Bu da könüllü sığorta növü olduğu üçün sığorta şirkətləri fərqli yanaşa bilərlər. Ümumiyyətlə, bu sığorta növünü etməyə bilərlər. Amma burada ümumiyyətlə sığorta şirkətləri etməsələr riski var əslində, amma sığorta şirkəti sığorta əslində elə odur ki, yəni mən öz həyatımı, öz əmlakımı sığorta şirkətlərinə ötürürəm. Yəni riskimi mən paylaşıram. Bəli, bölüşdürürəm, ötürürəm sığorta şirkətlərinə. Əslində sığorta şirkətlərinin sırf təyinatı, ümumiyyətlə funksiyası ondan ibarətdir. Və vətəndaşlar da rahat əmlaklarını ümumiyyətlə rahat yaşaması üçün istər əmlak mənafəyi üzərindən, istər sağlamlıqları üzərindən sığorta şirkətlərinin olması çox vacib bir məsələdir. Və şükür olsun ki, bizim ölkəmizdə də artıq illərdir ki, sığorta sahəsi inkişaf edir və bugün də inkişaf etməkdədir və elektron sistemə də keçid alırıq və s. Və həmin qeyd etdiyiniz katerlərin, gəmilərin sığortası da var. Amma bunlar könüllü sığorta növü olduğu üçün fərqli tariflər müəyyən olunur. Çünki burada ola bilər ki, yük daşınır, ola bilsin sərnişin daşınır və yaxud da ki, qeyd etdiyiniz kimi mən tutaq ki, balıq tutmaq üçün səyahət edirəm, bir adadan tutaq ki, digər bir adaya gedirəm. Yəni, bütün bunlar araşdırılır, daha sonra baxış keçirilir və ondan sonra bir tarif müəyyən olunur və daha sonra təbii ki, sığorta etmək mümkündür. Aydındır, Emil bəy.
Avtomobillərdən başladıq, bitirdik. Bu katerlərdə yaxşı olacaq. İnanıram ki, yaxşı olacaq. O, kasko sığorta ilə bağlı vətəndaşlar nə qədər çox maariflənsələr, o qədər də özlərini sizin dediyiniz kimi sığorta etdirmiş olarlar. Emir bəy, təşəkkür edirəm sizə dəvətimizi qəbul etdiyiniz üçün minnətdaram. Verişimizin sponsoru Formula 1 yarışlarının yeganə təkər tədarükçüsü Pirelli ticarət nişanıdır. 150 yaşı olan premium sinif təkər istehsalçısı da dünyanın 160 ölkəsində təmsil olunur. İldə 75 milyon ədəddən çox təkər istehsal edir və gəlirlərinin 6%-ni 11 ölkədə yerləşən elmi tədqiqat və inkişaf proqramlarına yönəldir.